Hörmətli dostlar, bərdaşt Humayunun bərdaşt muğamının idaməsi sizin üçün tədris edəcəm. 2 video, 3 video oldu. İnşallah ki, bu videoda qurtulacaq. Hətmən qurtulacaq. Dün elə bir zat qalmır. 3 videoda dedik. Bu 3-cü videodur bərdaşt Humayunun bərdaşdı ki, çalışacağım ki, qutulsun. Videoda. Bu cümləni demişdim qabaqca, bilmiyorum. Bu redə dayanacaq, bu dayanma hissəsi qalmışdı. Redə dayanmışıq. Üst alt, üst alt. Re do re do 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 do. Üst alt üst. Üst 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 üst. Do. Bir dana xum. Burada yeridir ki, mən xuma görə bir tozih verəm. Xum ki deyirik nədir tarda? Simin müxtəlif texniklərlə biz içindəki o çeşiş deyirik, çəkim ki var, onu azaldıb çoxaldırıq. Onda simin səsi zilləşir, dəmləşir. Zilləşir və belə bir eko və tənin verir. Buna deyirik biz xum. Bu neçə cürə eləyə bilirik ki, bunu, bu texniki ifa edir. Biri budur. Gördünüz burada. Neyin edirəm? Görürsünüz, doğu çıxırdım. Bu əlimlə tarın çanağını saxlıram. Bu birisi əlimlə yapışıb tarın dəstəsini çəkirəm dalıya. Bu çəkmanla sim çəkilir, ötürülür. Çəkilir, onda bu səsi verir. Mütləq çox. Hətta bəzi tar çalanlar bu xumi qədan elirlər. Deyirlər ki, tara çox zərəri var. Amma bəzi o virtuoz tar çalanlar çox sevirlər bu kesəmlər. Mütləq eləcə elə teyliyyəsi ki, tarın dəstəsi sınmıyor. Dəlavda biz tarın dəstəsini çəkirik. Tarı, azarı tarda buradan çox həssasdır. Çox diqqət eləməliyəm. Və bəzi tarların ki, burası sınıb, yapışdırıblar, onda əsləm xumi eləməliyik. Bu xumi. Amma mənim tarım həm yaxdı tardır, həm də gümrüdür, həm də bülürəm nəqqət eləyəcəm. Siz də bunu görə hələ gətirəsiniz. O da xumudur. Redo, redo, sila. Üst alt, üst alt, üst üst. Yox, üst alt, üst alt, üst alt. Redo, redo, sila. Si, do, re. Üst üst alt. Si, do, re. Do, re, do, re, do, re. Re'ye lal barmaq, üçüncü barmağına mi vırırıq, mi bekar, təmiz mi. Redə dayanırıq, atmayız abuna. Üst alt üst, do, re, mi. Retiram o. Mi. Özdə lal tiril vırırıq. Lal tirili də qabaqcı videolarımızda tozih vermişəm. Do,
hesablanan R'dir. 4 tane Do diye 5. R'dir at. Dolar üst mizrabından R atlar. Si de üst mizrab. Do, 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 R at. Si. Re, do, re. Re at mizrab. Do tramol, yine re at mizrab. Si, la, üst, üst. Si, do, re, do, si, la. Yani bir yumuşak tiril. Si, do, re, do, si, la. Si, si, lal gilis. Bərdaşda da var idi. Yalan. Zatda deyim biləcə geridir. Buradakı çaldıq bu hissəni. Bura. Re do re do si la si do re do re do re. Burada re əvvəl relər ki var. Re do re do. Bunları birinci barmağı do siminin birinin üstüne koyuruq. O zaman biri re səslənir, biri do səslənir. Baxın. Gördünüz, re demoldur. Ondan sonra re do, re do mütar, re double note. Səs verir, akorza. Bu belə də vura bilərsiniz. Çox tartılanlar belə çalıblar. Ya bu çox tikrar olacaqdı bu hissə. Birin belə çalacaq, birin sadədir. Beləliyinlə bərdaş muğamı sona çatdı. O bizi daha da gələn videolarımızda gözdürük biləcək ki, maya və o bizi quşa və şubələri may muğamında sizin üçün tədris edəyəm. Çox sağ olun.